Kənd Təsərrüfatı Nazirliyinin Aqrar İnnovasiya Mərkəzinin təşkilatçılığı ilə növbəti Aqrar İnnovasiya Festivalı Qusar rayonunda keçirildi. Festival çərçivəsində mövsümün 4-cü toxum sərgi satış yarmarkası da təşkil edildi. Festivalda Quba, Qusar, Xaçmaz, Siyəzən, Şabran və Xızır rayonlarından olan fermer və toxum istehsalçıları qatıldı. Toxum satış sərgi yarmarkasının məqsədi bildiyiniz kimi fermerlərimizə sertifikatlı, yəni həm əkin, həm sortluq keyfiyyətləri təsdiq olunmuş toxumların təqdim olunmasıdır. Bunlarla yanaşı kənd təsərrüfatında innovasiyalarını tətbiq edən, kənd təsərrüfatında həm xidmət, həm məhsullar təqdim edən ixtisaslaşmış şirkətlərin burada olması, eyni zamanda kənd təsərrüfatı Nazirliyin strukturuna daxil olan qurumların öz xidmətlərinin təqdim eləməsi çox uyğun və gözəl bir şərait yaradır ki, fermerlərimiz tam şəkildə kənd təsərrüfatında mövcud olan faydalardan yararlansınlar. Aqrar İnnovasiya Mərkəzinin direktoru Anar Zəfərovun sözlərinə görə, mütəmadi olaraq bölgələrdə keçirilən Aqrar İnnovasiya Festivallarının əsas məqsədi regionlarda yaşayan fermerlərin kənd təsərrüfatı məhsul və texnologiyalarına əl çatanlığının təmin edilməsidir. O bildirdi ki, festivalda 30-a yaxın toxumçu, 60-dan artıq şirkət öz məhsulları ilə təmsil olunur. Bu tədbirlərin keçirilməsində əsas məqsəd fermerlərimizin sertifikatlı rayonlaşmış məhsullar toxumlarla tanış etməkdir. Və bizim fermerlərimiz burada o çox fəal şəkildə iştirak edirlər. Qeyd etmək istəyirəm ki, avqust ayı ərzində artıq biz 4 bölgədə, xüsusən də Şamaxı, Şəki, Axstafa və Qusarda bu tədbirləri təşkil edirik. Aqrar İnnovasiya Festivalının ənənəsinə uyğun olaraq tədbir çərçivəsində aqrar sahədə ixtisaslaşmış 60-dan artıq yerli və xarici şirkətlərin iştirakı ilə texnika və texnologiyaların nümayişi keçirildi. Burada 30-a yaxın toxumçu iştirak edir. Onlar özlərinin istehsal etdikləri rayonlaşmış toxumları yerli fermerlərə təqdim edirlər. Bu fermerlərə şərait yaradır ki, burada özlərinin sahələrinə uyğun məhsuldar toxumlarını seçə bilsinlər. Bu da gələcəkdə, yəni toxum istehsalı artdığı halda Respublikamızda toxumda idxaldan asılılığı azaltmış olacaqdır. Bizim şirkətimiz, yəni laboratoriyamız 2 ildir hal-hazırda Azərbaycanda fəaliyyət göstərir. Torpaq, bitki, gübrə analizləri, yəni laboratoriyamızda hal-hazırda mövcuddur. Fermerlərə, yəni məqsədimiz fermerlərə daha dəqiq məlumat verməyə, torpağın hal-hazırki vəziyyətini, bitkilərdəki xəstəlikləri, virus xəstəlikləri haqqında daha dəqiq məlumat vermək. Yəni necə deyim, torpağı gələcək üçün daha yararlı vəziyyətə gətirmək üçün çalışırıq. Festival Qusar və ətraf bölgələrin fermerləri tərəfindən də maraqla qarşılandı. Festivalın çox əhəmiyyəti var, çox əhəmiyyətlidir. Fermerlər üz-üzə görüşür, toxumla özü görür, tanış olur, seçim imkanları yaranır, müsbət təcrübələr öyrənir, adamlar bir-biri ilə görüşür, söhbət edir, təcrübə mübadiləsi, fikir mübadiləsi aparır. Bu çox yaxşıdır. Festival ərzində Kənd Təsərrüfatı Nazirliyinin və digər dövlət müəssisələrinin mütəxəssisləri tərəfindən fəaliyyət istiqamətləri və xidmətləri barədə ətraflı məlumat verildi və informasiya materialları təqdim olundu. Qeyd edək ki, növbəti festival 8 sentyabr tarixində Ağzəbədi rayonunda keçiriləcək.